Bildiğiniz kimi COP29 iqlim dəyişikliyi ilə bağlı Birləşmiş Millətlər Təşkilatının keçirdiyi böyük bir tədbirdir. Dünyanın bütün ölkələri iqlim dəyişikliyi ilə bağlı ciddi problemlərlə üzləşib. Ona görə də artıq bu 29-cu böyük bir sammiti keçirilir və dünya ölkələri də planetimizi, bəşəriyyətimizi qarşıdan gələn bu fəlakətlərdən, bu istiləşmələrdən qorumaq üçün bir araya gəlirlər, məsləhətləşmələr həyata keçirilir. Buna çoxlu deməli, maliyyə imkanları lazımdır, maliyyə vəsaiti qoyulmalıdır bu problemlərin həll olması üçün. BMT üçün əhəmiyyətli, dünya üçün əhəmiyyətli tədbir. İkinci, Azərbaycan üçün çox böyük əhəmiyyəti var. Çünki Azərbaycan dünyada öz beynəlxalq nüfuzunu artırmaq üçün təbii ki, bir dövlət olaraq müəyyən qədər addımlar atır və təqribən 200 dövlətin bu böyük bir tədbirin Azərbaycanda keçirilməsinə rəy verməsi bu Azərbaycanın nüfuzunun hansı səviyyədə olmasının göstəricisidir. Fakt ki, Azərbaycanın beynəlxalq imicinin artması üçün, yaxşılaşması üçün təbii ki, bu COP-un Azərbaycanda keçirilməsinin əhəmiyyəti həddən artıq və müxtəlif ölkələrin liderləri, dünyanın aparıcı ölkələrinin liderləri, inkişaf eləməkdə olan ölkələrin liderləri, yəni prezidentləri, hökumət başçıları, ayrı dövlət rəsmiləri bu tədbirdə iştirak edir və bu tədbirdə ev sahibliyi etməklə yanaşı, eyni zamanda Azərbaycanın siyasi rəhbərliyi, cənab prezident başda olmaq şərti ilə müxtəlif ölkə liderləri ilə görüşür, müəyyən qədər təmaslar qurulur. Və Azərbaycanın siyasi, iqtisadi, ticari əlaqələrin daha da inkişaf etdirilməsi üçün yeni imkanlar yaradılır. Eyni zamanda Azərbaycan həm də bu fürsətdən yararlanaraq özünün işğala məruz qalması ilə bağlı faktı dünya ictimaiyyətinə, dünya liderlərinin nəzarətini bir də çatır və eyni zamanda bu işğaldan Azərbaycanın özünün öz qüvvəsi ilə azad olması ilə bağlı, müharibədə qalib gəlməsi ilə bağlı, BMT qətnamələrinin yerinə, Azərbaycan özünün yerinə yetirməsi ilə bağlı. Təbii ki, həm də bu məlumatları çatdırır, verir. Yəni, bütövlükdə götürəndə bu çox böyük tədbirdir və Azərbaycanın dünyada beynəlxalq imicinin artırılmasına həddən artıq böyük təsir olan bir tədbirdir. Ona görə bu tədbiri müsbət qiymətləndirməliyik. Bütün hamımız da çalışmalıyıq ki, bu tədbir ən yüksək səviyyədə keçsin.